bu bəyanatda dağlı Qarağəbəğün statusu haqqında bir kəlmə də yoxdur. Yoxdur. Bəs xan Ermənistan tərəfinin tələbləri ki, Dağlı Qarağəbəğə müstəqillik verilməlidir. Bəs mən onlara müxtariyyət təklif edəndə buna razı olmadılar. Dedilər ki, yo, bu müstəqil dövlətdir, dırnaq arası uzun dillər bunlar müstəqil dövlət kimi yaşayır və onlar ə, Azərbaycandan müstəqillik almalıdılar. Bir kəlmə də yoxdu Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan deyəsən bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkəndincə Cəbrayılə rəks eliyirdi. Nə oldu bu status? Cəhənnəmə getdi status. Görə getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Nə qədər ki mən prezident olmayacaq. Ona görə bu sənədin çox böyük mənası var. Əminəm ki Azərbaycan xalqı bu sənədə böyük diqqət göstərərək, o dəqiq yəni böyük diqqətlə oxuyacaq və görəcək ki, nə qədər böyük bir siyasi qələbə qazanmışıq. Və bu siyasi qələbənin qazanılmasında